Heç düşünmüsən ki, təbiət bizim üçün nəsil xəzinədir? Hər ağac, bitki, çiçək və hətta torpağın özündə də bədənimiz, ruhumuz üçün şəfa gizlidir. Təbiətin yaratdığı bu möcüzələri birlikdə kəşf edək. Sağlamlıq problemlərini həll etmək üçün həkim məsləhəti ilə dərmanlar qəbul etdiyini bilirəm. Doğru olan da budur. Bununla yanaşı, sən özün də bilmədən təbii dərmanlardan da istifadə edirsən. Amma əsas məsələ necə və nə zaman istifadə etdiyini bilməkdir. WebMD saytında yazır ki, chia toxumu qaraciyərə çox xeyirliymiş. Səhər ac qarnına içsən ya da yeməyinə əlavə etsən, həm tox saxlayar, həm də arıqlamağa kömək edər. Ancaq chia toxumunu çox istifadə etməməliyik. Çünki chia toxumunun istifadəsi lif həssaslığı, allergik reaksiyaları olan, qanı gec laxtalanan insanlara mənfi təsir göstərə bilər. Buna görə də diqqətli olmalıyıq. Hətta pediatrla məsləhətləşdikdən sonra bu toxumu isladıb 2 yaşdan kiçik olmamaq şərti ilə uşaqların da yeməyinə qata bilərsən. Bu uşağın inkişafına, sümüklərin möhkəmlənməsinə kömək edə bilər. 2-5 yaş arası uşaqlar üçün gündəlik 1 çay qaşığı, 6-12 yaş arası gündəlik 1-1,5 çay qaşığı, 13 yaşdan yuxarı uşaqlar üçün gündəlik 1-2 xörək qaşığı məsləhət görülür. Bir də qaraciyər demişkən, qaraciyərə faydalı olan başqa bir bitki də alaqanqal toxumunun yağıdır. Alaqanqal toxumunun tərkibində timokinon adlı maddə var ki, bu qaraciyər sağlamlığını dəstəkləyir və toksinləri bədəndən xaric edir. Hətta üst öz açıqlamasında alaqanqal toxumunun xeyirlərindən danışır. Hər gün 2-3 dəfə yeməkdən 30 dəqiqə əvvəl 1 çay qaşığı alaqanqal toxumunun yağını içmək, onun antioksidan təsiri sərbəst radikallara zərərsizləşdirərək həm immunitetini gücləndirəcək, həm də qaraciyər sağlamlığını qoruyacaq. Bir şey də unutmamaq lazımdır ki, alaqanqal toxumu yağının həddindən artıq istifadəsi ürəyini bulandıra və ya səni ishal edə bilər. Diqqət etməli olduğumuz məsələ uşaqlara, xüsusən də 1 yaşından kiçik uşaqlarda bu yağın istifadəsinin mədə-bağırsaq problemlərinə səbəb ola biləcəyi üçün həkimlə məsləhətləşmək vacibdir. Həzm və ya qəbizlik problemin varsa, sənin üçün ən yaxşı üsul bol lifli meyvə-tərəvəzlərlə qidalanmaqdır. Xüsusilə xurma liflə zəngin olduğu üçün həm təzə, həm də quru yeyərək qəbizlik problemini aradan qaldıra bilərsən. Bundan başqa, nanə, kəklik otu, zəncəfil çayı içərək də qəbizliyə son qoya bilərsən. Ancaq bu çaylar təzyiq, həzm problemləri kimi əks təsirlər verə biləcəyi üçün ifrata qaçmaq olmaz. Məsələn, kəklik otu çayını həddindən artıq içmək təzyiqi aşağı salır və yüksək təzyiqin müalicəsində istifadə olunur. Çünki bu hipotoniyadan əziyyət çəkənlərə mənfi təsir göstərə bilər. Mədə problemlərini yüngülləşdirən, həzmi asanlaşdıran zəncəfil çayı həm də iltihab əleyhinə təsiri və immuniteti gücləndirən təsiri də var. Bəzən isə soyuq dəymə və mövsümi qriplərin müalicəsində istifadə olunur. Zəncəfil çayı 2 yaşdan kiçik uşaqlara verilməməlidir. Çünki bu yaş qrupunda həddindən artıq istifadəsi mədə-bağırsaq problemlərinə səbəb ola bilər. 2-5 yaş arası uşaqlar üçün çox az miqdarda həkim məsləhəti ilə verilə bilər. 5 yaş və daha yuxarı uşaqlar üçün zəncəfil çayı təhlükəsizdir. Amma hələ də mülayim miqdarda verilməlidir. Yetişkinlər isə ümumiyyətlə hər gün 1-2 fincan zəncəfil çayı içə bilər. Amma həddindən artıq istifadə etməmək vacibdir. Hamiləlik və müəyyən sağlamlıq problemləri olanlar zəncəfil çayı içməzdən əvvəl mütləq həkimlə məsləhətləşməlidirlər. 6 aydan kiçik uşaqlara ümumiyyətlə bitki çayı vermək olmaz. 6 aydan sonra isə həkimlə məsləhətləşərək bəzi bitki çaylarını verə bilərsən. Qəbizliyə xeyirli olan xurma həm də bəzi xəstəliklərin müalicəsində sənə kömək edə bilər. Xurmanın tərkibindəki kalium və maqnezium qan təzyiqini tənzimləyə, kalsium və fosfor da sümüklərini möhkəmləndirməyə kömək edəcək. Amma həddindən artıq xurma yemək həzm problemlərinə və kökəlməyinə səbəb ola bilər. Buna görə də çox yemək olmaz. Quyruq yağı deyəndə ağzına dadlı yeməklər gəlir, düzdür? Ləzzətlə yediyin bu yağın faydaları ilə yanaşı ziyanları da var. Quyruq yağı yüksək kaloriyli olsa da,
yüksək sıxlıqlı xolesterinlə zəngin olduğu üçün ən sağlam yağ hesab olunur. Bu yağ antioksidantlarla zəngin olduğu üçün immuniteti gücləndirir. Omega 3 yağ turşuları ilə zəngin olduğu üçün enerjinin düzgün istifadəsini təmin edir. Bədəndəki kollagen ehtiyacını stimullaşdırdığına görə sümükləri möhkəmləndirir. Quyruq yağını az miqdarda və balanslı şəkildə istifadə elə. Əgər artıq çəki, ürək, qaraciyər və ya xolesterol problemin varsa, mütləq həkimlə məsləhətləş. Dədə-baba yeməyimizi sevək, amma sağlamlığımıza da zərər verməyək. Heç bilirdinmi, bildirçin yumurtası nə qədər faydalıdır? Bildirçin yumurtası toyuq yumurtasından qat-qat kiçik olsa da, A, B1, B2 və B12 vitaminləri ilə zəngindir. Toyuq yumurtasına allergiyası olanlar üçün də bildirçin yumurtası alternativ seçimdir. Bildirçin yumurtası faydalı olsa da, bəzi hallarda zərərli tərəfləri də ola bilər. Gəl diqqət yetirilməsi vacib olan məqamları sadalayaq. Bildirçin yumurtası balaca olsa da, xolesterol baxımından zəngindir. Əgər çox miqdarda yesən, qan xolesterol səviyyəni artıraraq ürək-damar problemlərinə səbəb ola bilər. Həddindən artıq istifadəsi həm də həzm sistemini yükləyə bilər. Qaraciyər və ya mədə-bağırsaq xəstəliyin də varsa, bildirçin yumurtasını normasında yeməlisən. D vitamini kalsiumun yaxşı udulmasını təmin etdiyi üçün sümüklərimizi gücləndirir. Çünki D vitamini T hüceyrələri makrofaqlarla əlaqəyə girdiyinə görə immun sistemimizi gücləndirir və serotonin və dopamin kimi xoşbəxtlik hormonlarının istehsalını artırmağa kömək edir. Bu da depressiya kimi əhval-ruhiyyə problemlərinin qarşısını alır. D vitaminini təbii yolla almağın ən asan üsulu hər gün 10-30 dəqiqə günəş işığı ilə təmasda olmaqdır. Əlavə olaraq balıq, yumurta sarısı, süd məhsulları, kəsbik kimi qidalar yeməkdə bədənin D vitaminini zənginləşdirə bilər. Bir stəkan sodalı suyun tərkibindəki natrium bikarbonat ilə qələvi xüsusiyyətləri mədənin turşuluğunu aradan qaldırır. Mədə-bağırsaq problemin varsa, sodalı suyu nadir hallarda və məhdud miqdarda istifadə etməlisən. Əgər mütəmadi olaraq mədə şikayətləri və ya digər sağlamlıq problemlərin varsa, həkimə müraciət etməyin daha uyğundur. 10 yaşdan yuxarı uşaqlar təhlükəsiz olaraq qəbul edə bilərlər. Uşaqlarda bu qarışımın istifadəsi yalnız həkim məsləhəti ilə və xüsusi hallarda, əsasən mədə turşuluğu problemləri olarkən tövsiyə olunur. 10 yaşdan kiçik uşaqlarda isə bu tip qarışımlardan istifadə edilməzdən əvvəl mütləq pediatrla məsləhətləşmək lazımdır. Həm dadlı, həm də şəfalı olan bal təbii sağlamlıq üçün xeyirli, orqanizmə bir çox fayda verən təbii maddədir. Bal təbii antibakterial xüsusiyyətləri sayəsində qızdırma və soyuq dəymə kimi hallarda sənə kömək edə, hətta yuxu problemlərini də qaydasına sala bilər. Təbii bal enerji mənbəyidir və buna görə də səhərlər bal yeməyini məsləhət görürəm. Bal təbii olaraq faydalı olsa da, bəzi hallarda mənfi təsirlər yarada bilər. Balın şəkər, kalori miqdarı yüksək olduğundan, şəkər xəstələrinin istifadədən öncə həkimlə məsləhətləşməyə lazımdır. Baldan istifadə edərkən mütləq yaş faktorunu nəzərə al. 1 yaşdan kiçik uşaqlara bal vermək təhlükəlidir. Çünki balda botulizm bakteriyasının sporları ola bilər. Bu sporlar istehsal etdiyi toksinlə əzələlərin iflic olmasına və həyati vacib funksiyaların pozulmasına səbəb olur. Bəzi insanlarda isə bal allergik reaksiya verə bilər. Belə hallarla qarşılaşmamaq üçün balın istifadəsinə diqqət etməliyik. Maraqlı görünüşü olan çay tikanının yağı isə dərini nəmləndirir, iltihabları azaldır və yara izlərinin sağalmasına kömək edir. Quru cildin ya da orqanizmində infeksiya varsa, bu çay sənin üçün tam bir möcüzədir. Çin atalar sözündə deyildiyi kimi, yemək üçün yaşamaq yox, yaşamaq üçün yemək lazımdır. Bu ilin son videosunu təqdim etdik. 2025-ci ildə daha maraqlı videolarda görüşənədək. Hələlik!